Qardaşının o sənə imtina kağızı ki yazdırır da, o burnunu qırmağı. Bəli, bu burnundakı zədə ondan qalıb. Bəli, ondan qalıb. O vurub mənim burnumu, dodağımı partladıb. Qardaşı tərəfindən döyülərək, doğma xalam oğlunun övladıdır. O səni qoyub getdi və o kişidən olan uşaq bizə lazım deyil, deyə bu qadına zülümlər verdi. Qardaşını bir neçə il əvvəl bağışlayıbdı. Qardaşının ona etdiyinə görə, bəlkə də onu döysəydi, vursaydı, nə etsəydi onu bağışlayardı. Amma sırf uşağını əlindən aldığı üçün gözünün ilk ağı qarası olan bir körpəsini əlindən aldığı üçün o qardaşdan, anadan, atadan imtina etdi. Qardaşın deyir ki, onu studiyadan çıxardın. Niyə? Çünki deyir, o ana adına layiq deyil. Mənim üçün dedi. Çünki o da qardaş adına layiq deyil. Qardaşın deyir ki, mənim o danışdıqları hamısı yalandır. Qorxmuram, mən qabaq qorxurdum. Çünki nəyə görə o sualı verir mənə, deyilən ki, səyahat, nədən qorxurdun? Körpələrim balaca idi. Mənə hətta ata bilirsən nə deyirdi? Mənə deyirdi ki, sən mənim oğlumu polisə versən, sənin bu iki uşağını çıxartıb çölə atacam. Çünki qız uşağı idi. Mən onu harada saxlayayım? Tək öz-öz başına harada saxlayayım? Sən zülümlə saxlamışsan.